Azərbaycan-İran müştərək komissiyasının həmsədrləri Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayevlə İranın yol və şəhər salma naziri Mehrdad Bəzirpaş arasında telefon danışığı olub. Telefon danışığı zamanı Şahin Mustafayev helikopter qəzası zamanı İran prezidenti İbrahim Rəisi, xarici işlər naziri Hüseyin Əmir Abdullahyan və digərlərinin həlak olması ilə bağlı başsağlığı verib. Bəzirpaş Tehranda keçirilən anım mərasimində Azərbaycan nümayəndə heyətinin iştirakına görə minnətdarlığını bildirib və tərəflər İki ölkə prezidentlərinin Qız Qalası bəndində keçirilən görüşündə əldə olunan razılaşmaların həyata keçirilməsinin vacibliyini vurğulayıblar.